Tarixə səyahət edəcəyik ötən əsrin 90-cı illərinə. Gəlin baxaq həmin o ictimai siyasi ümumi vəziyyətə. Əlbəttə xalqın təkidi ilə Naxçıvandan Bakıya gələn ümumili lider Ulu Öndər Heydər Əliyev 1993-cü ildə iyun ayında olan o mövcud durumdan xalqımızı xilas elədi. Separatist qüvvələrdən xilas elədi. Cənublu, şimallı, Gəncədəki o qiyamdakı o mövcud vəziyyət əlbəttə ki dövlətimizin sütunlarını laxladırdı. Güclü liderə ehtiyac var idi. Ümumili lider özündə böyük bir əzimkarlıq nümayiş etdirərək xalqımızı qurtardı. Məsələ biz bugünü də əbəs elə qurtuluş günü kimi qeyd etmirik. 1997-ci ildən bu il mütəmadi qeyd olunur. 2021-ci il Milli Qurtuluş günündə səhər efirimizdə telesəhərdə qonağımızla birlikdə biz bu tarixi hadisəyə başvuracağıq. Milli Qurtuluş günündə qonağımız millət vəkili Sevil Mikayılovadır. Sevil xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Məhz həmin tarixdə, 15 iyun tarixində xalqın təkidi ilə Ulu Öndər ikinci dəfə hakimiyyətə qayıdandan sonra öz üzərinə bir xilaskarlıq missiyası götürdü. Tofiq dedi ki, tarixə səyahət edəcəyik. Ən rahat səyahətlərdən biri tarixə səyahət etməkdir. Gəlin birlikdə tarixə səyahət edək və həmin günün əhəmiyyətindən danışaq. Ümumilikdə Azərbaycanda 90-cı illərin əvvəli, yəni 89-90-cı illər milli azadlıq hərəkatının geniş vüsət aldığı bir dönəm idi. Bu, bir tarixi məqam idi və Azərbaycan xalqı ikinci dəfə Respublika qurmağa müvəffəq oldu. Yəni, birinci 18-20-ci ildə bizim qurduğumuz uğursuz olmuşdu, 23 ay cəmi yaşadı. Amma biz yenidən demokratik Respublikanı bərpa etdik və 91-ci ildə Azərbaycan Sovetlər Birliyindən o zamanki Sovet İmperiyasından öz müstəqilliyini qazandı və beləliklə də siyasi xəritəsində dünyanın öz parlaq nöqtəsini tapdı. Amma çox təəssüf ki, siyasi vəziyyət ölkə daxilində o qədər də qənaət bəxş deyildi. Yəni, Azərbaycan həm xarici qüvvələrin təzyiqi altında idi, eyni zamanda daxili qüvvələrin də təzyiqi altında heç cür yəni, dövlətçiliyin əsasını qura bilmirdi. Yəni, 88-ci ildə başlamış Dağlıq Qarabağ münaqişəsi Azərbaycan torpaqlarının halı. Çox təəssüf ki, 91-ci ildə müstəqillik aktı qəbul olunduqdan sonra belə davam etməyə başladı və 92-ci ilə qədər hətta Azərbaycan torpaqları rayonlarımız işğal olunurdu. Xaricdən təzyiq var idi, yəni Azərbaycan aqressiyaya məruz qalmış bir ölkə idi, 1 milyon qaçqın, amma eyni zamanda ölkə daxilində də vətəndaş müharibəsi. Yəni parçalanmış siyasi qüvvələr, müxtəlif qütbləşmələr, səriştəsiz dövlət quruculuğu və eyni zamanda dövlətə rəhbərlik edə biləcək real liderin olmaması. Əlbəttə ki, bütün bunlar Azərbaycanda ümumi həm sosial, həm siyasi, həm tarixi vəziyyəti kifayət qədər gərginləşdirmişdi. Və məhz belə bir dönəmdə Heydər Əliyevin, Azərbaycan xalqının sözün əsl mənasında böyük oğlu, xilaskarı yenidən Azərbaycana qayıdır və o Azərbaycanı bax, bütün bu xaosdan, bütün bu pərakənlilikdən, bütün bu belə deyim, qeyri-müəyyənlikdən xilas etmiş olur. Səhəli xanım, çox maraqlı bir məsələdir ki, sana o şey təhlil apardınız. Demək, həm xarici qüvvələr, Qarabağ müharibəsini biz vurguladıq ki, müharibə gedirdi Ermənistanla. İkinci bir məqam daxili çəkişmələr, yəni biz burada Talış-Muğan Respublikası, burada qondarma, separatist qüvvələr, Gəncədəki qiyam. Bu situasiya sizin də vurguladığınız kimi güclü liderə ehtiyac var idi. Nə etməli idi ki, bu lider bunların qarşısını ala bilsin və aldı da. Sadəcə mən istərdim Heydər Əliyev dühasının əsas prinsiplərini, həmin o dövrdəki, gərgin dövrdəki əsas prinsipləri və fəaliyyətinin konkret bir nümunələrini göstərəsiniz ki, bax, məhz bunların sayəsində biz dövlətimizi qoruyub saxlaya bilirik. Mən ilk növbədə demək istəyirəm ki, Heydər Əliyev fenomeninin uğuru, ümumilikdə niyə görə Heydər Əliyev Azərbaycanı xilas edə bildi bu xaosdan? Əslində, bunun böyük sirri xalqın Heydər Əliyevə olan inamı idi ilk növbədə. 62-82-82-ci illərdə Heydər Əliyev Azərbaycana rəhbərlik etmiş ki, uğurlu bir lider idi. Və Azərbaycan xalqının qəlbində, baxmayaraq ki, sonralar Moskvaya getdi və daha böyük bir vəzifəni icra etməyə başladı. Azərbaycan xalqı üçün Heydər Əliyev portreti sözün əsl mənasında qəlblərə həkk olunmuşdu. Və onun qayıdışını bir mənalı şəkildə xalq təkid edirdi və o dövrdə yaşamış biri kimi bu mənim gənclik illərim idi, tələbəlik illərim idi və çox yaxşı xatirimdədir. Müəllimimin çox fikirli bir sualı və bizə baxdı və söylədi ki, görəsən Heydər Əliyev gəlməsəydi nə olardı? Yəni, bu sual artıq insanlarda gələcəyə bir inamsızlığın paradigmasından doğmuş bir məqam idi. Yəni, Heydər Əliyev gəlməsəydi nə edəcəkdik? Və Heydər Əliyev gələndən sonra sözün əsl mənası
aslında bütün dünyanın yani siyasi güclerini Azerbaycan'a cəlb edə bildi. Çünkü Heydər Əliyev tarixi bilirdi. Heydər Əliyev siyasi məqamları çok güzel anlayırdı. Bəli. Ve Azerbaycan'ın yerini çok dəqiq şekilde aydınlaştırmıştı ki onun strateji müttefikleri kimdir ve Cənubi Qafqazda aslında onun harici siyasetini hansı belə deyə, paraleller ve perpendikularlar üzerinde yerleştirmek lazımdır. Xatirinizdədirsə 94-cü il mühteşem il əsrin müqaviləsinin imzalanması. Bu sözün əsr mənasında Azerbaycan'ın müstəqilliyinin belə deyə, möhkəm özrünü koydu. Milli iqtisadiyyatımızın dirçəlişi ve dünya iqtisadiyyatına büyük örfəydi. Bu büyük siyasi ve iqtisadi inteqrasiyasıydı Azerbaycan'ın ümumilikdə global bir müddət, Səbir xanım, görün 93-cü ildə ölkədə vəziyyət nəcürdü və həmin o gərgin durumdan xilas edilmək və özü də paralel olaraq çox önəmli layihələrə başlamaq. 94-cü əsr müqaviləsi və sair buna adı gəlir. Və həmin dönəmlərdə məxsusilə qeyd etmək istəyirəm ki, yəni Heydər Əliyev şəxsiyyətinə inam olmasaydı, bunlar baş verməyəcəkdi. Və baxın, Clintonla görüşü Heydər Əliyevin çox möhtəşəm bir görüşü idi. Və sonralar illər keçəcək, hətta Heydər Əliyev həyatda olmayanda belə Bill Clinton Heydər Əliyevi yad edir və onu böyük siyasi xadim adlandırır. Yəni bu ilk görüşdən aldığı uzun illər silinməyən xatirəsində qalan bir təəssüratdır. Eyni zamanda Böyük Britaniyanın, BP-nin cəlb olunması Azərbaycanda gedən prosesləri. Yəni, çox yaxşı xatirimizdədir. 91-ci ildə biz azadlıq aktını imzalayandan sonra ve müstəqillik əldə edəndən sonra Margaret Thatcher'ın da Azərbaycana bir səfər olmuşdu. Amma heç bir nəticə ilə qayıtmadı Thatcher. Çünki lüzum görmədi ki, o vaxtki hökumətlə bu müqaviləni imzalasın. Amma 94-cü ildə uzun danışıqlar. Heydər Əliyev Azərbaycan xalqının milli mənafiyini, dövlət maraqlarını, onun hamısını masa üzərinə qoyaraq bu müqavilənin imzalanmasına nail oldu. Sevil xanım, təhsilimizə, səhiyyəmizə göstərilən dövlət qayğısı birbaşa Ulu Öndərin rəhbərliyi ilə Təbii ki, sonralar biz onun nəticələrini gördük, danışdıq əsr müqaviləsinə iqtisadiyyatımız. Mən isə bu məqamda ordu quruculuğundan danışmaq istərdim ki, məhz ikinci dəfə Ulu Öndər hakimiyyətə qayıdandan sonra ordu quruculuğuna böyük önəm verdi və məhz 1999-cu ildə özünün şəxsi təşəbbüsü ilə bugün ordumuzun elitası hesab olunan xüsusi təyinatlı qüvvələri yaratdı. İstərdim bu məqamlardan danışaq. Heydər Əliyev özü özlüyündə bilirsiniz və ona fenomen bir şəxsiyyət adlandı. Hər tərəfli bir insan idi. Yəni əslində əsr liderə xas olan keyfiyyətləri vardı. O cəmiyyəti hiss edə bilirdi, dövləti hiss edə bilirdi və eyni zamanda bu həm intuisiyası, həm intellekti sayəsində də düzgün istiqamət yollarını seçə bilirdi. Heydər Əliyev xatirinizdədir son məşhur bir kəlamı var. Mən hər zaman fəxr etmişəm, indi də fəxr edirəm ki, Azərbaycanlıyam. Heydər Əliyev sümüyünə qədər Azərbaycanlı olan və Azərbaycanlı olmağı ilə fəxr edən bir şəxsiyyət idi. Və ona görə də Azərbaycan oğlunun döyüşkən obrazını yaratmaq. Yəni Heydər Əliyev bilirsiniz bir tarix boyu bizim oğullarımızı əskərliyə aparmamaq, onlardan əskər görməmək, zabit görməmək. Yəni bu cür meyllər var idi. Amma Heydər Əliyev bu boşluğu gördü. O Azərbaycan oğlunun sözünün əsl mənasında nəyə qadir olduğunu çox gözəl anlayırdı və Naxçıvanski hərbi məktəbinin yaradılması. Bəli, Sovetlər dövründə. Ümumilikdə gəncliyə və gənclərin təhsilinə verdiyi önəm. Yəni burada yəqin ki Heydər Əliyev şəxsiyyətinin hər tərəfli təhlil olunması üçün bizim vaxtımız dövründə nə qədər bizim gənclərimizin müxtəlif ittifaq ölkələrində olan universitetlərdə təhsil almasına şərait yaradı. Əlbəttə ki. Və nəinki Sovetlər Birliyində mən eyni zamanda söyləmək istəyirəm, o zamanki sosialist ölkələri var idi ki, Azərbaycanlı gəncləri onların ən yaxşılarını, yəni təhsilə yüksək səviyyədə olanları onların hamısını toplayıb xaricə göndərmək və sonralar onları qayıtdılar və Azərbaycanın quruculuq işlərində çox böyük töhfələri oldu. Onların hazırda da bir təşkilatları var və onlar bu gün də böyük ehtiramla ulu önləri yad edirlər ki, onların təhsilinə baxdı. Ordu quruculuğu məsələsində, yəni Naxçıvanski ilə əsası qoyulmuş, belə demək mümkünsə, milli ordumuzun biz sonralar əsl bəhrəsini müstəqillik illərində gördük, qələbəmiz də gördük. Əlbəttə ki, o zamanlar, yəni Sovetlər Birliyində bilirsiniz, Azərbaycan kiçik bir respublika idi, amma kvotanı almaq, artırmaq və Azərbaycanlı gəncləri məhz hərbiyə yönləndirmək, eyni zamanda hərbinin özü də çox belə deyək mürəkkəb bir komponentdir. Onun daxilində sizin söylədiyiniz o xüsusi təyinatlar qrupu bəli. Yaratmaq, eyni zamanda sonralar inkişaf etdirib onu dağ qardaş, atıcı qardaş alayın Türkiyə yardımması. Ilə peşəkar ordu ilə yeni yaranmış ordunun əməkdaşlığını, buradan yeni kursantların Türkiyəyə ezam olunması, onların orada ixtisaslaşması, peşəkarlaşması ki, məhz
bugün peşəkar 5-ci növ, 5-ci nəsil silahlardan istifadə edən zabit və əskərlərimizin yetişməsində birbaşa ulu öndərin roludur. Bu peşəkar ordu quruculuğu idi və əlbəttə ki biz burada xüsusilə Azərbaycanın prezidenti İlham Əliyevin son 17 ildə 18 ildə apardığı ordu quruculuğu Bəli. Mükəmməl ordu yaradıcılığında xüsusi qeyd etməli, əsasları qurulmuşdu. Yəni özül var idi, amma İlham Əliyev sözün əsl mənasında peşəkar bugün bütün dünyada danışılan, yəni bu adicə sözlər deyil, biz nəticənin əsasında deyirik ki, bugün Pentagon istərsə də Böyük Britaniya, istəyir Almanya olsun və bugün bir çoxlarının döyüşməyi Azərbaycandan öyrənməli sözlərini, müxtəlif generalların tweetlərində səsləndirdikləri bu fikirləri görür. Bu böyük bir fəxarət səhifəsidir. Ona görə də biz 15 iyunu sözün əsl mənasını böyük xilas günümüz, qurtuluş günümüz kimi qeyd edirik. Bizim üçün bəli, bu bayramdır. Xüsusən o dövrü yaşayan, o xaosu görən, o belə deyək, qısa müddətdə böyük tərəqqinin şahidi olmuş bizim kimilər. Mən düşünürəm ki, o dövrü anlayanlar üçün bugün sözün əsl mənasında uzun illər qəlblərdə, könüllərdə yaşayacaq. Siz həmin şəxslərdən bilirsiniz və bugün öz təəssüratlarınızı, xatirələrinizi, analizlərinizi və bugünün əhəmiyyətini bizimlə bölüşdünüz. Tamaşaçılarla da həmçinin Seyid xanım. Çox sağ olun. Təşəkkür edirəm. Bayramınız mübarək. Milli Qurtuluş gününüz mübarək.